Bugünkü mühazirəmizdə mən sizə vərəm xəstəliyinin baş vermə səbəblərindən, onun yoluxma yollarından, geniş kütlə arasında aparılan profilaktik tədbirlərdən və müasir dövrdə onun müalicə metodları haqqında danışmaq istəyirəm. Vərəm xəstəliyinə insan müxtəlif yaşlarında yoluxa bilər. Bu yoluxma ən çox uşaq yaşlarında başlayır. Məhz ona görə də uşaq anadan olandan bir neçə gün sonra doğum evlərində yeni doğulmuş uşaqlara vərəmə qarşı peyvənd aparılır. Bu peyvənd uşaqlarda immunitet yaradaraq, orqanizmaya daxil olan vərəm mikroblarının xəstəlik törətmə qabiliyyətinə mane olurlar. Sonra bu peyvəndlər uşaqlarda müxtəlif yaşlarda təkrar olunur. Hökumətimizin gündəlik qayğı keşliyi nəticəsində xalqımızın sağlamlığı keşiyində duran Respublikamızın böyük tibb ordusu başqa xəstəliklərlə bərabər vərəm xəstəliyinə qarşı şəhərdə olduğu kimi eləcə də Respublikamızın ən ucqar yerlərində doğum evlərində, məktəblərdə, savxozlarda, kolxozlarda və başqa müəssisələrdə profilaktik tədbirlər apararaq xəstəliyin vaxtında aşkar olunması üçün müxtəlif müayinə metodlarından istifadə edirlər. Bəzi hallarda vərəm və ağciyərin başqa xəstəlikləri ilə xəstələnən vətəndaşlar xəstə olduqlarını hiss etməsinə baxmayaraq, özlərini həkimə göstərməkdən və müalicə olunmaqdan boyun qaçırırlar. İndi mən sizə öz təcrübəmdən canlı şahidi olduğum bir hadisəni danışmaq istəyirəm. Şəhərdə Elçin adlı bir gənc, Sevda adlı bir qızı sevirdi. Onlar xoşbəxt idilər. Gələcək ailə həyatı barədə gözəl planlar qururdular. Yoxsa xəstələnmişsən? Yox, Sevdə, xəstə deyiləm, amma bu zəhrimar qripdən sonra özgürə mənə əl çəkmir. Amma həkimə getmək istəmirsən. Həkimdə heç bir şey yoxdur. Sənin istiliyində var. Həkimə getmək lazımdır. Heç nə olmaz, keçib gedər. Onda gəl biraz gəzək, hə? Yox, mən oturmaq istəyirəm. Dur, gedə evə. Sən əməlli başlı xəstələnmişsən. Dur. Dur.
bir aydır deyirəm, özünü həkimə göstər. Nəfəs al. Mən deyim, mən eşidirəm. Neçə vaxtı xəstəsiz, ancaq həkimə müraciət eləmirsiniz. Bu dərmanları alıb qəbul edin. Sabah sirengine gidip özünüzü yoxladım. Ciğerlerinizde xışıltı var. Doktor, siz mənə laf xəstə elədiniz ki? Bəli, siz xəstəsiz. Müalicəyə də ehtiyacınız var. Bacı, oğlunuzu mütləq rengine göndərin. Qoyun orada müayinədən keçirsinlər. Başda doktor, mən özüm onu apararam. Siz onun dediklərinə fikir verməyin. Kağızda cırı baktın. Her şey işte, boş şeydi. Yine olsun, düzündü, ne kağızdı? Hekimin rentgene yazdığı kağızdı. Demeli sen rengine gitmemişsin. Benim orada ne ölümüm var? Hastalığın günü günden artık ama sen fikir vermirsen. Canım, bu anamla sen benden ne istiyorsunuz? Beni lapçana götürdünüz. Size dedim ki, hasta değilim. Bilirsen ben hasta değilim, hasta değilim. Birdeki bunun sana dəxli yoktu. Necə yani mənə dəxli? Dəxli yoktu. Hiç kimə dəxli yoktu. Görürsən nə günə düşdü? Lakin təbabətə, həkim məsləhətinə etinasızlıq bəzən ağır nəticələr verir. Həkim məsləhətinə etinasızlıq Bərəmin xeyrin oldu. Elçinin saadətini alt-üst etdi. Onu mən işlədiyim klinikaya gətirdilər. Çox qan axmışdı. Vəziyyəti ağır idi. Ölümlə nəticələnə bilərdi. Xəstəyə təcili qan köçürdük. Mən bunu elçinin anasından gizlətmədim. Axı onun da təqsiri vardı. Əgər ana oğlunu xəstəliyin ilk günlərində həkimə getməyə məcbur etsəydi, belə ağır vəziyyətə düşməzdi.
doktor. Buyurun. Buyurun, əyləşin. Mən sizi dinləyirəm. Utanmayın, sizə nə lazımdır? Doktor, mən xəstə Elçin Muradovun yanına gəlmişəm. Onun xəstəliyini bilmək istəyirəm. Siz onun nəyisiz? Mən onun yaxın dostuyam. O çox gec gəlib. Əgər o vaxtında bizə müraciət eləsəydi, belə olmazdı. İndi o gərək uzun müddət müalicə olunsun. Doktor, onun xəstəliyi başqasına keçə bilərmi? Əlbəttə, vərəm xəstəliyinin bəzi formaları keçirici olur. Ümumiyyətlə, vərəm xəstəliyi yoluxucu xəstəlik hesab olunur. Amma indi bu artıq qorxulu deyil. Vərəm xəstəliyi sağalır. Sizin dostunuz Elçin də sağalacaq. Çox sağ olun, doktor. Bəlkə siz onu görmək istəyirsiniz? Yox, yox. Çox sağ olun. Mən sonra gələrəm. Sağ olun. Buyurun, buyurun. Elçini rengen müayinəsindən keçirəndə, onun sağ ağciyərində kavern əmələ gəldiyi aşkar oldu. Ata-babalardan eşitmişik ki, vərəm xəstəliyi çox pis xəstəlikdir. Allah uzaq eləsin, evlərdən uzaq. O zəhrimar yaxşı olan şey deyil. Yaxşı ki, bildik. Yoxsa sən də xəstələnə bilərdin. Ana, bu xəstəlik sağalan xəstəlikdir. Bunu sənə kim deyir? Bu sənin fikrindir? Yox, bunu mənə Elçinin doktoru deyib. Sən Elçinin yanına getmişdin? Bax, qulaqlarını aç, yaxşı eşit. Bir də sənin ora getdiyini eşitməyim. Ay Leyla, sən nə danışırsan? Sənin baban dediyi vərəm xəstəliyi onun vaxtı ilə də getdi. İndi bu xəstəliyi ilə müalicə edirlər ki, heç onun izi tozu da qalmır. Səndən xahiş edirəm, bu işə qarışma ki. Necə yəni qarışma? Bircə evladımız var, istəmirəm ki o bədbaxt olsun. Səni başa salmaq çətindir. Bilirsən də danışırsan, bilmirsən də. Ağzımda sənə deyirəm ki, bu xəstəlik sağalan xəstəlikdir. Çox xahiş edirəm, sən bu işə qarışma, vəssalam. Hər dərdin öz dərmanı var. Bir də ki, onun bu vəziyyətində ondan üz döndərmək. Yaxşı iş deyil. Nə qədər ki, mən sağam, sevda üçün Elçin adlı adam yoxdur. Laboratoriya və kabinetlərdə institutun əməkdaşları xəstələri yoxlamaqla bərabər elmi tədqiqat işləri də aparırlar. İnstitut, müasir tibb avadanlığı ilə təchiz olunmuşdur. İnstitutda aparılan müayinə və müalicə metodları ən yüksək elmi nəticələr verir. Vərəm təslim olur. Əldə edilmiş müsbət nəticələr yekunlaşdırılır, müzakirə edilir. İnstitutda aparılan elmi işlər, təcrübələr, elmi kadrlarımızın yetişdirilməsində istifadə olunur. Bəli. Elçin. Sənsən? Sevdə evdə yoxdur. Bəli. Hara zəng eləsin?
Xəstəxanaya? İncimə oğlum, sən özünə fikir ver ki, tez yaxşı olasın. Hə, nə? Sevdanın dərsi var, öz işi var. Yox, yox, bu həm mənim fikrimdir, həm də Sevdanın. Çox xahiş edirəm, bundan sonra bura zəng vurma. Sağ ol. Yaz günü güllər açdı, qovuşdu sellər sellər, baharlar gülə uçdu. Elçin, klinikadan çıxan günü mən onu öz kabinetimə dəvət etdim. Ona ağciyərində olan kavernanın bağlanmasını göstərdim. O sevinir, əlbəttə, bu məni də sevindirirdi. Gülə uçdu, toxunmadım bir gülə. Sənsiz keçən bir gəldə, neçə-neçə yaldı. Bəli, vərəm təslim oldu. Elçin yenidən həyata qayıtdı. Od olurmuş, göz olurmuş. Sənsiz keçən bir gəldə, neçə-neçə yaz olurmuş. Sovet təbabətinin qüdrəti elçinə səadətini də qaytardı. Lakin bu qız sevda deyil, başqasıdır. Onlar məni də toya çağırmışdılar. Sevda kimi iradəsiz qızları səadətdən məhrum edən vərəm...